müdafiədə çoxlu səhv Ruslan Gurbanov səhvi bağışlar. Ləməyə çalışır Bertucci, iki futbolçu arasından çıxdı, Bruno Bertucci, son saatdə cəlbəyə çatdı, ötürmə və gol! Ruslan Gurbanov, oyunun 9-cu dəqiqəsində futbolçu. Ruslan Gurbanovun zərbəsi hesab 1-0, Neftçinin xeyrinə olur, oyunun 10-cu dəqiqəsində Neftçi erkən gol. Bir bağışlamadır. Ruslan Gurbanov mübarizəyə başladı və Böyük Hacıyevin etimadını doğruldur. Fikir verir müdafiədə. Çobuk səhvlər. Burada müdafiəçi topu uzaqlaşdıra bilmədi.